Bildirsin, daha sonra suallara keçərik. Axşamınız xeyir olsun, salamlayıram hər birinizi. Rəqibi təbrik eləyirəm. İlk qalibiyyətini əldə elədilər. Ümumən çox yaxşı oyun alındı. Azarkeşlər üçün, hamı üçün çox maraqlı oyun oldu. Əlbəttə istərdik ki, ən azından məğlub olmayaq. Buna şanslarımız da var idi. Amma hər bir halda dünən qeyd elədiyim kimi sona kimi ən azından biz yaxşı mübarizə aparacağıq, sona kimi vuruşacağıq və bugün futbolçularım bunu bacardılar. Və əlbəttə ki, bugün oyundan əvvəl söylədiklərimizin canlı şahidi olduq. Çox dinamik bir komanda idi, çox sürətli bir komanda idi və sona kimi bu tempi qoruyub saxladılar. Futbolçularım üçün də işte asan deyil idi, amma yəni onların qarşısında möhkəm durdular və sadəcə 2-1-dən sonra daha çox risklərə getdik, daha çox boşluqlar oldu və sonda 3-cü topu standart vəziyyətdən buraxdıq. Get-gedə oyunlar daha da, rəqiblər daha da böyüyür, daha da məsuliyyət artır. Çünki hər bir turdan sonra istənilən rəqib qalib gəlmək istəyəcək və xalların sayını çoxaltmaq istəyəcək və daha böyük rəqiblər gəlməyə başlayır və buna hazır olmalıyıq. Yenə də çalışırıq ki, ilk intisamlı oynamağa qarşıdakı oyunlarda və ikinci də yaxşı mübarizə aparmağa və çəkinmədən. Və belə hər biriniz sağ olun. Xeyli görürəm ki, bizim Bakılı jurnalistlərimiz var, dostlarımız var. Sizlər də sağ olun ki, bugün bizlərlə buradasınız və öz azarkeşlərimə təşəkkür eləyirəm. Bu gözəl atmosferdə onlar da bizi tək qoymadılar və daima biz onların səsini eşitdik və hansı ki, Qarabağ sadalarını eşitdik. Bu qədər. Suallara keçək. Teymur, buyur. Qurban müəllim, bu oyunu Benfica ilə qarşı oyunla müqayisə etsəz, hansı necə müqayisə edə bilərdiniz? Məsələn, orada da təzyiq vardı, burada da təzyiq var idi. Bu oyun başqa cür nəticələnə bilərdimi və nə çatmadı onun üçün? Şans gətirmədi, yoxsa rəqib daha güclü idi, keyfiyyətli idi? İndi bəlkə də bir o qədər fikrimi tam bildirə bilmərəm. Gərək oyuna baxandan sonra daha yaxşı öz düşüncələrimi bildirə bilərəm. Amma hər bir halda bu komanda dediyim kimi 90 dəqiqə dinamikanı qoruyub saxladı, 90 dəqiqə təzyiq eləyə bildi. Yəni həm toplu, həm topsuz belə bir fərq var idi. Həm də ki, hansısa bir komandanı digərindən fərqləndirmək istəmirəm ki, bu daha güclü idi, digəri daha zəif idi, belə bir fikir yoxdur. Və oradakı nəticə, geri dönüş burada da ola bilərdi. Çünki elə ikinci hissə çox yaxşı başladıq oyuna və həm penalti epizodu, həm digər yaxşı hücumlarımız oldu. Hansı ki, çox sürətli hücumlarımız oldu. Sadəcə biraz dəqiqlik çatmadı. Rəqib, belə deyək ki, ustalıq, keyfiyyəti bizdən biraz daha yuxarı idi. Ona görə əlinə düşən şanslardan istifadə edə bildi. Amma hər bir halda bəlkə burada daha çox futbolçular güc sərf elədi və bəlkə burada daha çox davleniya vardı. Daha çox təzyiq var idi komandamıza. İki kiçik sualım olacaq. Bəlkə də birinci sual artıq cavab verildi. Mən Benfica ilə səfər maçı və buradakı oyunda azarkeşlərin belə deyək, rəqiblərə təsirini soruşmaq istirdim. 10 il əvvəl bu stadionda olmuşam. Bizim digər komandamıza qarşı oynamışdı. Çox həyəcanlı izlədik. Bu dəfə komandamız tam fərqli oynadı. Qurban müəllim, soruşmaq istəyirdim, hansı, çünki hesabda geri olanda da kifayət qədər yaxşı anlarımız oldu. Komanda geri çəkilmədi. Hansı anı siz komanda oyununa qırılma anı kimi qiymətləndirərdiniz? Təşəkkür edirəm. Bəlkə hər bir halda ikinci qol daha çox düşünülür ki, məsələn 1-1 olarkən ikinci qolu buraxanda istər-istəməz qapında qol görəndə biraz futbolçularda inam itir. Amma buna baxmayaraq dediyin kimi biz geri çəkilmədik. Əksinə daha çox hücumda olmaq istədik. Daha da inamlı oynamağa başladıq. Sadəcə biz özümüzdə axtarıram məğlubiyyəti. Çünki Dediyim kimi bəzi epizodlar vardı ki, orada daha soyuqqanlı və daha dəqiq olmaq lazım idi. Bu da biraz onlar üçün bu daha rahat idi. Çünki onlar il boyu bu təzyiqdə oynayırlar, il boyu bu cür dinamikada oynayırlar. Bizdə istər-istəməz biraz belə oyunlara hazırlıq bir o qədər də yüksək səviyyədə keçmir. Ümumi öz çempionat oyunlarımızı götürsək. Amma ümumən belə bəlkə də bilmirəm desək, bəlkə penalti epizodu ola bilərdi. Hansı ki bəziləri dedi var idi, bəziləri dedi yox idi. Düzdür, mən özüm görməmişəm. Belə deməli bu gün məğlubiyyətə daha çox layiq idik. Elə deyək. Bir sualım olacaq. Qurban müəllim, bu il komandaya həddən çox diqqət var. İlk iki turda nəticədən sonra təkcə oynadığımız İspaniya mediası deyil, Peru, Braziliya və sair və sair növbəti rəqiblər getdikcə çətinləşir. İşimiz də biraz çətinləşir. Niyə görə? Rəqiblər bizə artıq 2 deyil, 3-4 qat hazırlaşır. Kifayət qədər səs-küy salmışıq. Bu anda komandanın uğurlu çıxışını davam etdirmək, yəni 3 tur bitsə də kifayət qədər yaxşı nəticədir. Və komandada olan oyunçuları, belə deyək, tonusda mı deyim, vəziyyəti saxlamaq üçün yəni nə qədər çətindir. Çünki kifayət qədər rəqib növbəti turda daha çətin olacaq. Təşəkkür edirəm. Əfsuslar olsun ki, bəzən belə sürətli oyunlarla futbolçunun idman formasını daha yaxşılaşdırırsan və yaxud yaxşı məşqlərlə. Amma biraz sıx qrafik olanda, bu təkcə bizdə deyil, ümumiyyətcə bütün hal-hazırda dünya futbolunda belədir. Futbolçunun nə yaxşı istirahət etməyə vaxtı olur, nə belə deyək, yaxşı məşq eləməyə vaxtı. Çünki hər 3 gündən, 4 gündən bir belə bir sıx qrafikdə olanda bizə heç də asan olmur. Bunu biz dünya futbolunda görürük. Çünki bəzən azarkeş daha sürətli, daha baxımlı futbola baxmaq istəyir. Görsən, futbolçularda, çox komandalarda görsən ki, o qədər zədə olub, zədələr başlayıb. Bu hamısı yorğunçuluqdan, hamısı bu sıx qrafikdə olan bir şeydir. Amma bizdə yenə də neçə illərdir biz bu təcrübədə olmuşuq. Çalışırıq ki, hansısa bir bəzi detallarla futbolçuları ələ almağa, futbolçuların öz idman formasını yaxşılaşdırmağa. Görünən odur ki, biz ancaq elə bu oyunlardan oyunlara öz bu sürəti saxlaya bilərik, çalışmalıyıq saxlamağa, bu mübarizəni saxlaya bilərik. Çünki bizim Bakıdakı oyunlarda belə azarkeş təzyiqi, belə sürət, belə mübarizə yoxdur, çox azdır, yəni öz çempionatımızda. Amma öz bəzi tapşırıqlarımızla, bəzən motivasiya verməklə və laxüstü Bakıda azarkeş dəstəyi ilə bunlara qarşı ən azından o sürəti, dinamikanı qoruyub saxlamağa çalışırıq. Amma heç də asan deyil. Axşamınız xeyir hocam. Sizə də Atletik klubundan təşəkkür edirik bu möhtəşəm oyun üçün və azarkeşlərin göstərdiyi şoya. Niyəsə Qarabağın bugünkü oyunu Nokia'nın CEO-su şirkət satılanda demişdi ki, biz hər şeyi düz elədik, amma məğlub olduq. Niyə belə deyirəm? Çünki oyundan əvvəl demişdiniz ki, onlar əks hücumda bizi yaxalaya bilərlər, yerimizi tutmaya bilərik. Bu tərəfdə bu baş vermədi. Ayrıca Atletik heç bir set hücumundan da qol vura bilmədi. 2 dənə uzaqdan zərbədir, bir dənə də offside tələsində səhv elədik. Yəni belə baxanda əslində Atletikə oyun planında, strateji planda uduzmadıq, amma oyunu uduzduq. Yəni o nə çatışmadı soruşmaq istəyirəm, bu niyə baş verdi sizcə? Yəni onu gətirib oyunçuların keyfiyyətinə bəlkə də bağlamalar, amma bu niyə baş verdi? Biz hər şey oyun planda düz elədik, amma uduzduq. Bir də Nərimanla Elvinin biraz sanki fikri meydandakı diqqəti əks idi. Xüsusən də sosial mediada Nərimanın biraz gec əvəzləndiyi ilə bağlı bir fikir gəzir. Bu iki mövzuda fikrinizi xahiş edirəm. Yəni ilk olaraq yəni belə oyunlarda yenə deyirəm ki, rəqibin oyunçuların ustalığı bizi biraz üstələyirdi. Bizim istəyimiz bəlkə daha çox idi. Biz daha çox əziyyət çəkdik. Biz daha çox istəyirdik ki, qalib gəlməyə. Çünki axır vaxtlar bizə həddindən artıq diqqət çox idi. Həm Avropada, həm ümumiyyətcə öz Azərbaycanımızda və istəyirdik ki, ən azından dediyim kimi yaxşı mübarizə aparmağı, bunu bacardıq. Amma dediyim kimi, yəni rəqibin ümumiyyətcə ən sürətli hücum edən komandalardan biridir bu. Yəni oyun boyu 90 dəqiqə bunu biz hiss etdik və düşündüyümüz kimi də alındı. Amma yəni futbol səhvlər üzərində qurulub. Yəni kiçik bir detallar görürsən ki, gətirib məğlubiyyətə çıxarır və bunu da istər-istəməz rəqib bizi məcbur eləyir. Və rəqibə dəyər vermək lazımdır. Yəni bugün qalibiyyət bəlkə də onların haqqı idi. Yəni onlar da çox istəkli idilər. Hər bir halda yəni bu böyük oyunlardır. Burada yəni kiçik bir element, kiçik bir epizod görsən səni məğlubiyyətə gətirib çıxarır. Qaldı ki, digər oyunçulara yəni məğlub olanda görsən bəzən həm məsləhətlər çox olacaq, həm fikirlər çox olacaq, ümumiyyətcə həm oyun daha çox analiz olunacaq. Bu normaldır, yəni bunu biz illərdir yəni belə getmişik, belə görmüşük. O ki qaldı, bugün biz öz yerli futbolçularımızı böyütmək istəyirik, biz öz yerli futbolçularımıza güvənmək istəyirik. Çünki əgər bugün Elvin olsun, Nəriman olsun, biz bunlarla rəqibə təzyiq yarada biliriksə və yaxud Bəhlul olsun və yaxud Tural olsun, biz buna birincisi sevinməliyik, ikincisi də ki, onlara inanmalıyıq, güvənməliyik. Yəni əgər bir oyunçuya il boyu əgər təzyiq varsa və bugün o meydana çıxıb özünü 90 dəqiqə normal idarə edə bilirsə, o çox böyük iş görür. Və Nərimana ümumiyyətcə çox son vaxtlar yəni o qədər təzyiqlər olub ki, adamın 21 yaşı var. Yəni əksinə mən bir məşqçi olaraq onun yanında olmalıyam, əksinə onun potensialını daha da açmağa çalışmalıyıq. Yəni belə yəni biz zədəyə kimi Nərimana baxsaq, Nəriman bizim qruplara düşməyimizdə bəlkə də ən böyük pay sahiblərindən biri olub. Bütün oyunlara baxsaq, ya qol vurub, ya asist verib, yəni mənim düşündüyüm, tapşırdığım pressing eləyib rəqibə, yəni ümumən belə. Amma azarkeşə haqq qazandırmaq lazımdır ki, onlar daha artığını gözləyirlər, daha yaxşısını gözləyirlər. İlk olaraq məndən, sonra komandadan, kollektivdən. Belə normal, amma yəni bizim bugünkü uğurlarımız o uşaqların əziyyət çəkməsi, o uşaqların belə deyək, ürəklərini meydana qoyması üçün olan bir, belə deyək, nəticələrdir. Thank you. Sağ olun. Sağ olun. Təşəkkürlər.